Bismillah, velhamdülillah, ve salatu ve selamu ala Resulillah, emma ba'd. Değerli kardeşlerim ve bacılarım, sizleri Allah'ın selamıyla selamlayır ve esselamu aleyküm ve rahmetullahi ve berekatuhu diyelim. Ve inşallah Ramazan ayının gelmesi münasebetiyle Şeyh Salih bin Abdülaziz Ali Şeyh Hafizahullah'ın Kitap ve Sünne ışığında Fıkhul Müyesser kitabından Kitab-ı Siyam bölümünü inşallah götürmek istiyorum. Ve ilk olarak birinci babda Şeyh Hafizahullah orucun müqəddimətləri haqqında danışır. Və bu orucun müqəddimətləri bəzi məsələlərə bölünür. Və birinci məsələdə orucun tərifi və rukunlarının bəyanı haqqında danışır. Oruc lüğətdə hər hansı bir şeydən çəkinmək, yəni onu etməmək və yaxud da onu tərk etmək mənalarındadır. Şəriətdə isə sadiq fəcrin doğmasından günəşin batmasına qədər ibadət niyyəti ilə yemək, içmək və orucu pozan başqa şeylərdən çəkinmək deməkdir. Yəni, başqa şeyləri tərk etmək deməkdir. Rukununda isə orucun şəri mənasından, yəni islahi mənasından, tərifindən aydın olur ki, orucun iki əsas rukunu var. Onlardan birincisi doğrucul fəcrin, sadiq fəcrin doğmasından günəşin batmasına qədər olan vaxtda orucu pozan şeylərdən, yeməkdən, içməkdən uzaq durmaq bu kimi şeyləri tərk etmək deməkdir. Və buna da dəlil Allah Subhanahu ve Teala Bəqara surəsinin 187-ci ayəsində buyurur ki: فَالْآنَ بَاشِرُوهُنَّ وَابْتَغُوا مَا كَتَبَ اللَّهُ لَكُمْ وَكُلُوا وَاشْرَبُوا حَتَّى يَتَبَيَّنَ لَكُمُ الْخَيْطُ الْأَبْيَضُ مِنَ الْخَيْطِ الْأَسْوَدِ مِنَ الْفَجْرِ ثُمَّ أَتِمُّوا الصِّيَامَ إِلَى اللَّيْلِ. Artıq bugündən onlara yaxınlaşın və Allahın sizin üçün əzəldən müəyyən etdiyinə nail olmağa çalışın. Dan yeri söküləndə ağ sap, qara sapdan seçilənə qədər yeyin, için. Sonra gecəyə dək orucunuzu tamamlayın. Ağ sap, qara sapdan murad, yəni məqsəd, gündüzün işığı, ağlığı və gecənin qaranlığıdır. İkinci rukun isə, yəni birinci rukundan sonra ikinci rukun isə niyyətdir. Niyyət, oruç tutanın ibadət, Allah Azze ve Celle'yə ibadət niyyəti ilə başqa şeylərdən çəkinməsini qəsd etməsidir. Və bu niyyətlə də qəsd olunan, yəni ibadət üçün qəsd olunan əməllər başqa əməllərdən fərqlənir. Və həmçinin ibadətlər bir-birlərindən fərqlənir niyyət ilə. Oruç tutan bu niyyəti ilə ya Ramazan ayının orucuna niyyət etmiş olur niyyəti ilə və yaxud da başqa bir oruc üçün, orucun başqa bir növlərinə niyyət etmiş olur.
Buna dəlil, yəni rukun, ikinci rukuna dəlil, niyyətə dəlil Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisidir. İnnəməl əməlu bin niyyət və innəmə li kulli mri'in mə nəvə. Həqiqətən bütün əməllər niyyətə bağlıdır və hər kəs də niyyət etdiyinin qarşılığını görəcəkdir. İkinci məsələ isə Ramazan orucunun hökmü və buna dəlillərdir. Allah subhanahu və teala Ramazan ayının orucunu fərz etmişdi və onu İslamın 5 şərtindən, 5 rukunundan biri etmiş və bu barədə Allah subhanahu teala Bəqara surəsinin 183. ayəsində buyurur ki: "Ya eyyuhellezine amanu kutiba aleykumus-siyam kema kutiba alellezine min qablikum leallekum tettequn." Ey iman gətirənlər, sizdən əvvəlkilərə vacib edildiyi kimi, sizə də oruc tutmaq vacib edildi ki, bəlkə pis əməllərdən çəkinəsiniz. Və başqa bir ayətdə, 185-ci ayəsində Bəqərə surəsinin Allah Subhanahu taala buyurur ki: "Şahru Ramazan allazi unzila fihi'l Qur'an hudan lin-nasi ve bayyinatin minel huda vel furqan. Femen şahide minkumu'ş-şahra felyasum." İnsanlara doğru yolu göstərən, bu yolun və haqqı batildən ayırd edənin açıq-aydın dəlilləri olan Quran Ramazan ayında nazil edilmişdir. Sizlərdən bu aya çatan şəxslər həmin ayı oruc tutmalıdırlar. Abdullah ibn Amr radiyallahu anhuma Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediyini deyir: "Buniyəl İslam alə xams. Şəhadəti əllə ilahe illallah və ənnə Muhammedən Rasulullah. وإقام الصلاة وإيتاء الزكاة وصوم رمضان وحج البيت الله الحرام من استطاع إليه سبيلا." İslam 5 şərt üzərində, 5 şey üzərində bina olmuşdur. Allahdan başqa ibadətə haqqı olan məbudun olmadığına və Muhammed sallallahu aleyhi ve sellemin Allahın rəsulu olmasına şəhadət gətirmək, namaz qılmaq, zəkat vermək, Ramazan orucunu tutmaq və Allahın evini, haramı bacaran şəxs üçün həcc etmək. Talha ibn Ubeydullah rivayət edir ki, bir ərəb Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir və deyir ki: "Ey Allahın Rasulu, mənə Allahın oruçtan mənim üçün fərz etdiyi haqqında xəbər ver." Nəyi fərz etdiyini deyir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki: "Şəhr-ı Ramazan, Ramazan ayının orucu." Və soruşur ki: "Bundan qeyrisi mənim üçün varmı?" Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki: "Lə, illə ən tətəvvə şeyən." Xeyr, yalnız özün başqa sünnətlərdən nəsə etsən, tətəvvə oruclarından. Ümmət Ramazan orucunun vacib olmasına icma etmişdir və həmçinin onun dinin zərurətlərindən olan İslamın rukunlarından birinin olmasına, onun inkarının küfür olmasına və İslamdan mürtəd olmasına və bunun da sabit olması Quran, sünnə və icma ilə fərz olması təsbit olunmuşdur. Yəni orucun fərziyyəti təsbit olunmuşdur. Və həmçinin də bütün müsəlmanlar da onun inkar olunmasının, küfr olmasını icma etmişlər. Üçüncü məsələ isə orucun qisimləridir. Oruc özlüyündə iki qismə bölünür ki, onlardan birincisi vacib orucu, ikincisi isə tətəvvü orucudur. Və vacib orucları da üç qismə bölünür. Birincisi Ramazan orucu, ikincisi kəffarət oruçları və həmçinin üçüncüsü də nəzir oruçlarıdır. Bizim inşallah burada danışacağımız yəni əsasən Ramazan orucu və həmçinin də tətəvvü orucları haqqında olacaq və bundan qeyriləri isə inşallah öz mövzusunda gəldikcə danışılacaq. Dördüncü məsələ isə Ramazan ayının orucunun fəziləti və onun hikməti məşru olunmasıdır. Fəziləti haqqında Əbu Hüreyra radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi ve selləmdən buyurur ki:
Men qame leylete'l kadri imanen ve ihtisaben gufira lehu ma teqaddeme min zenbi. Ve men sâme Ramazana imanen ve ihtisaben gufira lehu ma teqaddeme min zenbi. Kim Kadir gecesini imanla ve Allah'tan umarak geçirerse onun geçmiş günahları bağışlanır. Ve kim de Ramazan ayını orucunu imanla ve ecrini Allah'tan umarak tutarsa onun geçmiş günahları bağışlanır. Ve hemçinin Ebu Hureyre radıyallahu anh Peygamber sallallahu aleyhi ve sellem'den buyurur ki Es-salavatul hams vel cum'atu ila cum'a ve Ramazanu ila Ramazan mukaffiratun lima beynehunna ila ictunibetil kebair. Beş vakit namaz cüme namazı cüme namazına kadar olan ve Ramazan da Ramazana kadar olan vakte olan günahlar için kefaredir. Eğer büyük günahlardan çekinirse. Bu Ramazan ayının fazileti hakkında, orucunun fazileti hakkında rivayet olunan bazı hadislerden idi ve bunun faziletleri Ramazan ayının orucunun faziletleri hakkında çoklu hadisler rivayet olunmuştu, varid olmuştu. İkinci olarak hikmetleri, orucun hikmetleri ve onun meşru olunması. Allah Subhanahu Teala onu saymakla bitmeye hikmetlerle ve hemçinin de çoklu faydalarla meşru etmiştir. Ve onlardan birincisi nefsin temizlenmesi, paklanması ve noksanlardan uzak tutulması üçündür ki ve hemçinin pis karışıklardan ve rezil ahlaktan temizlenmesi. Çünkü oruç şeytanın yolunu insan bedeninde darlaştırır. İkincisi ise oruçta dünya ve onun şehvetlerine zahitlik vardır. Yani dünyadan insan bir bağlı tecrid edilir. Ve hemçinin de ahirete ve onun nimetlerine rağbetlendirir. Ve hemçinin orucun üçüncü hikmetlerinden de odur ki, miskinlere karşı insanda rahmet oyadır ve onların ağrılarını hissettirir ve hemçinin de oruç açlığı, susuzluğun ağrısını insana tattırır. Ve bundan başka hikmetleri çoxdur ve faydaları da orucun çoxdur. Beşinci mesele ise Ramazan orucunun vacip olma şartları. Ramazan orucu bu sayacağımız şartlarla vacipti. Yani bu şartların olmasıyla insana vacip olur. Birincisi İslam'dı. İslam'da olmayan için, yani gayrimüslim için oruç sahih değildi. Çünkü oruç ibadetti, ibadet de yalnız ve yalnız Müslümanlardan kabul olunur. Eğer İslam'ı kabul ederse, onun İslam'da olmadığı müddətdə tutmadığı oruçlar onun için kaza etmesi vacip değildi ve ona gerekmir. İkincisi, həddi buluğa çatmaqdır ve həmçinin oruç da həddi buluğa çatmayan, sorumluluk həddinə çatmayan insan için, mükellef olmayan insan için vacip değildi. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Rufi'al kalemu an selafetin ve üç şəxsdən kalem kaldırılmıştı ve orada Peygamber sallallahu aleyhi ve sellem onlardan birində uşağın ihtilam olmasına zikir edir. Eğer uşaq bu cür həddi buluğa çatmayan uşaq eğer oruç tutarsa onun orucu səhihdir. O eğer fərqləndirə bilirsə, şimdi ayırt etməyə bacarırsa və bunun valideynlərinə də oruç tutmağı ona əmr etməsi gərəkir ki, hətta adət etsin və ona isinişsin. Üçüncü isə əl-aqldır. Ağıl, yəni o məzun insan, yəni dəli olan insan üçün orucu tutmaq vacib deyildi. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, üç şəxsdən qələm qaldırılmışdı. Onlardan biri də
dəli ağıllanana qədər. Və həmçinin dördüncü isə sihhətdir, sağlamlıqdır. Əgər kimsə xəstə olarsa və oruc tutmağa taqəti olmazsa, onun üçün oruc tutmaq vacib deyildir. Əgər oruc tutarsa, xəstə oruc tutarsa, onun orucu səhihdir. Ayətdə Allah Subhanahu taala deyir ki: "وَمَن كَانَ مَرِيضًا أَوْ عَلَى سَفَرٍ فَعِدَّةٌ مِنْ أَيَّامٍ أُخَرَ" Sizlərdən kimsə xəstə və yaxud da səfərli olarsa, tutmadığı günlərin orucu qədər başqa günlərdə oruc tutsun. Əgər ondan xəstəlik gedərsə, ona oruc tutmaq, yəni orucun qəzasını, tutmadığı günlərin qəzasını oruc tutması vacib olur. Beşinci isə iqamədir. Yəni iqamə müqim olmaq, yerli olmaq, səfərdə olmamaq. Səfərdə olan üçün oruc tutmaq vacib deyildir. Allah Subhanahu taala ayətdə buyurur ki: "وَمَنْ كَانَ مَرِيدًا اَوْ عَلَى سَفَرٍ فَعِدَّةٌ مِنْ اَيَّامٍ اُخَرٍ" Sizlərdən kimsə səfərdə və yaxud da xəstə və yaxud da səfərdə olarsa, tutmadığı günlərin sayı qədər başqa günlərdə oruc tutsun. Yəni, eyni sayda oruc tutsunlar. Əgər oruc tutarsa müsafir, onun orucu səhihdir və həmçinin də səfərdə olduğu müddətdə o tutmadığı orucun müddəti qədər başqa günlərdə qəza etməlidir. Altıncısı isə heyzdən və nifəsdən təmiz olması, uzaq olmasıdır. Heyzli olan və nifas olanlar üçün oruc tutmaq vacib deyildi, əksinə onlar üçün oruc tutmaq haramdır. Allah Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Əleysə izə hədət ləm tusalli və ləm tasum fəzəlikə min nüqsani dinihə." Heyz olan qadın namaz qılmır, oruc tutmur. Elə deyilmi? Bu, onların dininin naqisliyindəndir. Bax, bu, onun dininin naqis olmasındandır, yəni. Və onlar üçün də, yəni bu halda olan qadınlar üçün də orucun qəzası heyzdən və nifastan qurtardıqdan sonra vacib olur. Ayşə radiyallahu anhə buyurur ki: "Biz bu cür olduqda orucun qəzası ilə əmr olunur, namazların qəzası ilə isə əmr olunmazdır." Altıncı məsələ isə Ramazan ayının girməsi və onun çıxmasının isbat olunmasıdır. Ramazan ayı hilalın görünməsi ilə, ayın görünməsi ilə isbat olunur. Yəni, Ramazan ayının girməsi. Özünün görməsi və yaxud da başqa birisinin onu görməsi ilə isbat olunur. Və yaxud da ona xəbər verməsi ilə isbat olunur kiminsə başqasının. Əgər bir adil müsəlman Ramazan ayını görərsə və buna şahidlik edərsə, bu şahidliyi ilə Ramazan ayının girməsi isbat olunur. Bəqərə surəsinin 185-ci ayəsində Allah subhanətə Allah buyurur ki: "Fəmən şəhidə minkumuş şəhra fəl yasum." Sizlərdən ayı görən oruc tutsun. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "İzə rəaytumuhu fəsumu." Əgər onu görsəniz, oruc tutun. İbn Ömər radiyallahu anhümə buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Ramazan hilalının görünməsi xəbər verildi və Peyğəmbər sallallahu aleyhi ve sellem oruc tutdu və insanlara da oruc tutmağı əmr etdi. Əgər hilal görünməsə və yaxud da hər hansı bir adil müsəlman onun görünməsinə şahidlik etməsə, onda Şaban ayını 30-a tamamlamaq vacib olur.
Həmçinin də bu iki şərtdən qeyrisi ilə həmin Ramazan ayının girməsi isbat olunmur. Birinci şərt odur ki, yəni birinci şey odur ki, ayın görünməsi. İkincisi isə əgər ay görünməzsə Şaban ayını 30-a tamamlamaqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Sumu li-ru'yatihi ve aftiru li-ru'yatihi. Fe in gubbi aleykum fe ekmilu iddete Şaban 30." Onu görməklə oruç tutun və onu görməklə də orucunuzu açın. Əgər o sizə gizlənərsə, onda Şaban ayını 30-a tamamlayın. Və həmçinin onun Ramazan ayının bitməsi də, sona yetməsi də hilalın, Şəvval ayının görünməsi, Şəvval ayının hilalının görünməsi ilədir. Ona da iki adil müsəlmanın şahidliyi ilə olur. Əgər bu iki adil müsəlman şahidliyi olmasa ayın görünməsinə, onda Ramazan ayda 30-a tamamlanması vacib olur. 7-ci məsələ isə niyyətin vaxtı. Yəni oruçta olan niyyətin vaxtı və onun hökmüdür. Yəni niyyətin hökmü və orucunu oruc olan insanda niyyəti nə vaxt etməsidir. Oruç tutan üçün niyyət etmək vacibdir. Və həmçinin dediyimiz kimi, yəni öyrəndiyimiz kimi, orucun rükunlarından biridir. Niyyət orucun rükunlarından biridir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İnnemel a'malu bin niyyət ve innemel li kulli imrin ma nevâ." Bütün əməllər niyyətlə bağlıdır və hər kəs də niyyət etdiyinin qarşılığını görəcəkdir. Oruca axşamından niyyət etmək vacibdir. Yəni hansı oruçlar? O oruçlar ki, Ramazan orucudur, kəffarət orucudur, qəza orucudur və nəzir orucudur. Əgər fəcirdən bir dəqiqə və əvvəl də olsa belə niyyət edərsə, artıq səhih olur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən ləm yubeyyit siyamə qabləl fəcri fələ siyamə ləh." Kim axşamından, yəni fəcirdən öncə oruca niyyət etməzsə, onun orucu yoxdur. Həmçinin də kim gündüz vaxtı oruca niyyət edərsə, heç bir şey yemədən, onun üçün yalnız və yalnız sünnət orucunun əcri yazılmış olur. Həmçinin ona gündüz vaxtı niyyət etmək icazəlidir. Yəni sünnət orucuna. Əgər heç nə yeməyibsə və yaxud da içməyibsə, onun üçün, yəni sünnət orucu üçün gündüz vaxtı niyyət edə bilər. Peyğəmbər sallallahu əleyhi və səlləm, Ayşə radiyallahu anh buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm gəldi, bir gün bizə gəldi və dedi ki: "Həl indəkum min şeyin?" Sizdə yemək üçün yəni bir şey var mı? Və qulnə lə. Və dedi ki: "Xeyr." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: "Fə inni izən saimun." Elə isə mən orucam. Amma vacib orucuna gəldikdə isə bunun üçün niyyət gündüzdən etmək düzgün deyildi, caiz deyildi və onun üçün niyyət mütləq axşamından olmalıdır. Yəni fəcirdən öncə olmalıdır. Və həmçinin də Ramazan ayının orucu üçün, bütün ay üçün yəni bir dəfə Ramazanın ilk günündə, Ramazan girən günü oruca niyyət etmək kifayət edir. Lakin hər gün üçün niyyəti yeniləmək hər gün üçün müstəhəblərdəndir. Və inşallah bu Siyam babından birinci bab idi və hər bir şəxs üçün Allah Subhanahu taala'dan faydalı olmasını diləyirəm və inşallah gələn dərslərdə ikinci babı götürəcəyik. Subhanakallahumma bihamdik və əşhadu an la ilaha illa ent və estəğfiruka və etubu ileyk.